وقد قصدت إليك بطلبتي وتوجهت إليك بحاجتي. Ebu Hamza Sumali duasının şerhini edirdik. Ve ümumiyyətle size bir tövsiye ederdim. Unutmayın bunu. Her duada, bütün dualarda insanda iki hal mütləq olmalıdır. O iki haldan kenara çıkmamalıdır. Ve siz İmam Səccad Aleyhisselam'ın bu duasının daxilinə var söz, batininə var söz, o iki halı görürsünüz. Necə ki, mən 5-ci gündə danışıram, o nöqtələrə işarə edirəm. Birinci məsələ ümiddir, ikinci məsələ qorxudur. Ümid və qorxu ikisi yanaşı olmalıdır. Qorxusuz ümidin mənası yoxdur, ümidsiz qorxunun mənası yoxdur. Dua eləyəndə sənin halın həm ümid olmalı, həm qorxmalısın. Ümid rəhmətədir, qorxu öz günahlarındır. Bu sujet xəttidir duanın, ana xəttidir duanın. Və indi Əbu Həmzə Sumali duasını ki mən danışırdım, neçə dənə mərhələ sizə bugünəcən danışmışam. Və yekun bunu deyirəm sizə, o yığıram 4 günün söhbəti, bugün 5-ci gün. Yekun bu nəticəyə gəldi ki, tənha olduğumuzu hiss elədik, Allah'ı tapdıq. Allah'ı tapdıq. Və Allah'ı əzəmətli tapdıq. Qüdrətli tapdıq. Rəhmətli tapdıq. Amma bu tapmaq yalnız kifayət eləmir. Duanın 5-ci mərhələsi, necə ki dünən işarə elədim, 5-ci mərhələ budur ki, o tapdığıva tərəf hərəkət eləmək. Tapdığıva tərək diyanmamaq, ona tərəf hərəkət edib getmək lazımdır. Necə ki, Qur'an-ı Kerim'de İbrahim Peygamber deyir, İnni zahibun ila Rabbi. Mən Rabbim sənə tərəf gəlirəm. Mən Rabbimə tərəf gedirəm. Ona tərəf hərəkət eləmək mühümdür. Bir vaxt tapmışam, hərəkət eləmirəm. Bilirəm Allah qüdrətlidir, rəhmətlidir, mərhəmətlidir, amma bilirəm. Ona tərəf hərəkət eləmirəm. Bir də var, bunları dərk eləyəndən sonra ayağa qalxdım və addım-addım ona tərəf gedirəm. Necə ki, Qur'an-ı Kerimin məntiqi də bunu təsdiqləyir. Dua və Qur'an-ı Kerimin məntiqi eyni xəttdə hərəkət edir. Qur'an-ı Kerimdə bir surə var, eşidmişsiniz, Əsr surəsi. Allah Əsr surəsində and içir, buyurur, vəl əsr. And olsun zamanıya. And olsun zamanıya. Ondan sonra buyurur, innəl insana ləfi xusr. Həqiqətən insan ziyan içindədir. Həqiqətən sən ziyan içindəsən insan. Sən özün xəbəri yoxdur. Ziyandasan. Ondan sonra buyurur, İlləl-ləzina amənu və amilus salihat. Amma çox maraqlı toxunur məsələyə Allah. Allah insana deyirsən, ziyandasan, amma bu ziyanı zamanın üstünə yıxma ya. Vələ əsr, and olsun zamanıya. Hər şey zamanın üstünə yıxma. Zamanı xarabdır, mən də xarab oldum. Bəlkə bir özvə bir vaxt, nə oldu axı sənə? Vəl əsr, and olsun zamanıya. Zamanıya and olsun. Yəni, insan özündədir problem. Zamana insanı dəyişə bilər, amma bu mütləq və mütləq dəyişməlidir, belə deyil. Buyur arxasıca, innəl-ləzinə amənu. Amma bir qrup insanlar bu ziyandan qurtulacaq. Kim? İnnəl-ləzinə amənu. Allahı tapanlar. Və amilus salihat. Tapandan sonra ona hərəkət eləyənlər. 2. Tapıb ona tərəf gedənlər. Amma tapıb ona tərəf tək getməyənlər, cəmlə gedənlər. Bir yerdə gedənlər. Tək getmə deyir, cəm get. Niyə cəm get? Və təvasov bil haqqi, və təvasov bil sabri. Ona görə cəm getməlisiniz, ona görə ona tərəf tək getməməlisiniz, ətrafınızda bir neçə adamla getməlisiniz ki, siz o yolda addımlayanda qabağınıza müəyyən suallar çıxacaq. Beyninizi müəyyən qurtlar, şübhələr yiyəcək. O şübhələrin müqabilində yıxılacaqsan, o anda bir nəfər olmalıdır sənin yanındakı şübhələr əl eləsin. O bir nəfər olmalıdır. Ona görə tək çıxma bu yola. Yanında, ətrafında adam olsun ha. Yanında imanlı insanlar apar. İmanlı insanlarla oturdur. Onlar səni qutaracaq şübhələrdən. Onlar səni xilas edəcək.
Tək girmə bu yola. Tək başı itirərsən sən bu yolda. Tək başı itirərsən bu yolda. Va tavasav bil haqq. Onlar sizə göstərəcəklər, başı salacaqlar, şəkdən çıxartacaqlar, şübhədən çıxartacaqlar. Va tavasav bil səbr. Bəzi vaxtlar insan yolu tanıyır, gedir, amma hərdən deyir yoruldum. Çətindir qardaş. Din məni yordu. Onu eləmə, bunu eləmə. Olmadı ki. Bir nəfər yanında olmalıdır. O səni səbrə dəvət eləməlidir. O səni deməlidir təmkinli ol. O səni deməlidir narahat olma. O səni deməlidir, bax bu yolun sonluğu gözəldir, bu yolun özü gözəldir. Çətinliyi içində asanlıq var. Bax bunlar lazımdır. Yalnızca elə insanlar lazımdır. Görürsünüz Quranın məntiqi necə duanı təsdiqləyir, necə İmam Səccad deyir, tapdın Allah hərəkət elə. Quran da deyir, tapdın Allah hərəkət elə. Dua və Quran bir-birini tamamlayır. Arxasıca o sözü istəyirəm deyim imam necə buyurur. Buyurur, və qad qasaddu ileyk bi tələbəti. Allahım, mən sənə tərəf gəlirəm. Və təvəccəhdu ileyk bi həcəti. Səni tapmışam, tapandan sonra sənə gəlirəm. Amma əli boş gəlmirəm. Deyirsiniz də belə danışın, əli boş gəlmirəm. Təvəccəhdu ileyk bi həcəti. Əlimdə hacətlər, ovcumda hacətlərlə, sinəmdə hacətlərlə gəlirəm sənin dərgahıva. Ya Rəbbəli aləmin, əlimdə iki dənə xurcun var. Biri günah xurcunudur, biri hacət xurcunudur. Birinin içində günahlarımı tökmüşəm, birinin içində hacətlərimi yıxmışam. İkisi ilə sənə tərəf gəlirəm. Düzdür, qəribət adam belə gedər Allahın huzuruna. Həm günahlarla girsən, həm istəklərlə girsən. Adam belə gedər Allahın huzuruna. Bəli, geriydi Allahın huzuruna. Neyini, başqa yolumuzda daha yoxdur. Yəni, əli boş da gəlmirəm, Allah mənə belə qəbul eləsin. Duada keçid mərhələyə baxın. Görün, İmam Səccad nə deyir? Deyir, Allahım, min qeyri istihqaqin li istimaik minni və la isticabin li əffikə anni. Allah, başlayır iqrar eləməyə. Allah, mən ki sənin dərgahıva gəlirəm hacətlərlə və gəlirəm sənin dərgahıva deyim məni bağışda, sən borcu deyilsən ha mənə. Sənin borcun deyil ha mənə bağışlayasın. Allah sənin borcun deyil ha mən nə istədim verəsən. Tələbkar ruhiyyəsində gəlmirəm sənin huzuruva. Dua deyir ha bunu. Allah mən o haldayam ki, mən elə bir insanam ki, heç eşidilməyə layiq deyiləm. Allah'a deyib elə dinən. Nə Allah, mənim hacətim qalsın kənara. Mən o haldayam ki, sən heç gəlin mənə qulaq asmayasan. Eşidilməyə layiq bəndə deyiləm mən. Çünki bugünəcə mən səni eşidməmişəm ki, sən də məni eşidəsən. Sən məni o qədər çağırmışsan, mən səni eşidmişəm ki, indi mən çağıranda sən məni eşidəsən. Sən məni heç eşidməsən də, mənə qulaq asmasan da yeri var. Bu halına gəlsin Allahın huzuruna. Çoxlarımız başqa ruhiyyəyə gəlir. İnanın ki, Allahı borucdu bilirik. Çox insanlar belədir. İstədim verməlidir. Verməsən olmaz. Yox Allahım. İmam Səccad deyib belə danış. Allah, mən layiq deyiləm, heç mənə qulaq asmağa dəyməz. Amma sən mərhəmətlisən. İlahim, sən mənə niyə eşidəsən ki, mən bugünəcə səni eşidməmişəm? İlahim, mən elə bir bəndəyəm ki, səndən savayı hamıya qulaq astım, hamının fikri məni üçün maraqlı oldu, amma sənin sözün məni üçün heç maraqlı olmadı. Sənin sözü qoydum kənara. Sən Quranın kərimdə məni o qədər çağırırsan. Ya eyyuhəlləzina amənu. Açırsınız Quranı görürsən, Allah səni o saat çağırır. Ay iman əhli, ay inanclı insan. Ya eyyuhənnas, ey insan. Biz elə bilirik, bu çağırış 14 əsr bundan qabaq peyğəmbərin səhabələrindədir. Tək pə tək bizədir. Açduz ayəni, qabağımıza çıxdı ya, ya eyyuhəlləzina amənu, mən bəli eşidirəm səni, ya Rəbbəl aləmin. Buradan deyirəm sizə, deyin bu sözü. Nə eşidirəm səni, buyur Allahım. Sonra davamını oxu. Mənim sözüm deyil, hədis var. Ya eyyuhəlləzina amənu kəlməsi Quran-ı Kərimdə qabağımıza çıxdı. Deyin ləbbək, ləbbək. Yəni, buyur, nədir sözün mənə? Elə bil, məni çağırdın, ya eyyuhəlləzina amənu dedin. Ay, inancılı insan dedin. Bəli, sözün var mənə. Bəli, deyəndən sonra buyur, qulaq asıram sənə, ya Rabbəl aləmin. Eşidirəm sənə.
Allah, mən sənə qulaq asmamışam. İlahi, ömrümü sənə qulaq asmamaqla keçirdim. İlahi, özümü satdım, ömrümü satdım. Ömrümü tacirlər aldı. Tacirlər aldı ömrümü. Bilirsiniz də, ömrün alanlar var. Bilirsiniz bunları. Nəfəslər gedir, bunun alanı var yoxsa yox. Elə bir anımız yoxdur, elə bir nəfəsimiz yoxdur ki, onun bir tacir olmasın. 100% aldılar. Neçə dəqiqədə əyləşmişsən burada? 15-20, yarım saat. Yarım saatlıq verdiyin o nəfəs ki, var, bir alan var ona. İndi kimə satdın özünü bilərsən. Amma aldılar onu. Quran məntiqində 4 cür tacir var. 4 cür tacir var. 3-ü ziyanlıdır, birində udmusan. Üşüdüm bunları. Birinci tacir hansıdır? Birinci tacir nəfsdir, nəfs. İstəyirlər. O insan ki, nə istəyir, eləyir, ömrünü öz nəfsinə satır, onun taciri, ömrünün taciri nəfsdir. Fikir vermişsiniz, nə istəyir, deyir bəzi insanlar. Nə istəyir, danışır, nəyə istəyir, baxır, kimi istəyir, hörmətdən salır, kimi istəyir, arxası ilə danışır. Nə istəyir, eləyir. Deyirsən, niyə belə edirsən, deyir, özüm bilərəm. Söz də deyə bilmirsən. O kimə satır ömrünü? O nəfsə satır ömrünü. Bir dənə nəzərə alın, mən bir dənə misalla izah verim sənə. Bir nəfər bağbandır, bir dənə bağı var daha doğrusu. Kasıb bir adamdır. Bağında da alma ağacı. Baxır görür, bağda alma ağacından başqa bir şey yoxdur. Başqa da sərmayəsi yoxdur. Bütün almaları yığır bir dənə yeşiyə gedir bazara. Gətirir bazarda satmağa. Görür gələn yoxdur, gələn yoxdur. Birin götürür, yiyir. İkisin götürür, yiyir. Üçün yiyir. Dördün, axşam yiyəcən yiyir. İndi misaldır da danışırıq. Axşam olur, bütün alma qutarıb, evə qayıdır, cibi boş. Heç nə yoxdur. Almaları nədir? Nəfsinə verdi. Pul apardı evə? Yox. Axşam evi nəzər alın, sanki qiyamətin səhnəsidir. Qiyamətin səhnəsi necə getdi? Bomboş, heç nə yoxdur. Özüm giymişəm, qutardı, getdi. Bekar idim bir dənə. Bu bir cür tacirdir. Birinci tacir nəfsdir. İkinci tacir kimdir, əziz qardaşlarım, anabacılarım? İkinci tacir insanlardır, insanlar. Bəzi vaxtlar ömrümüzü insanlar alır. Dostumdur, bekardır özü, həyatının mənası yoxdur. Sənə də zəng gelir, haradasan, filan yedir, gəl oturaq. Da incidim, onu inim, onu deyə bilmirəm də, gəl oturaq. Deyə bilərəm, ha, nə olsun duran deyiləm ki, Allah ayıbı yoxdur da, Allah indi bir tər öz aləmində də, nəuzubillah. Allaha bir söz deyəcək güya. Getdi dostu ilə oturdu. Sonra biraz orada oturanda sonra obşu dost yığdı. Haradasan filan yerdə. Gə görüşək, getdi orada. Qardaş, bu dostlar, o, bu, nə vaxt özlə vaxt ayırsan? Nə vaxt Allaha vaxt ayırsan? Bu da nəyə bənziyir? Bu da gedib oturub həmən bazarda, yeşiyi qoyub qabağına, dostlar da yığışıb bunu ilə. Dostlarından biri getmək istəyir, deyir, sən Allah getmə, bir dənə alma götürür, verir ona. Obşu getmək istəyir, sən Allah getmə, bir dənə alma verir ona. Obşu getmək istəyir, sən Allah getmə, alma da getdi. Belə-belə axşama baxır, alma yoxdur, dostlar yiyib, insanlar yiyib, ortada bir şey yoxdur, qayıdır evə. Qiyamətin səhnəsi ev, əli boş gəldi. Bax, bu da bir cür tacir. İnsanların fikri ilə yaşamaq. O mənə pis baxar, bu mənə pis baxar, bu belə baxar, bu belə deyər, belə eləsən belə olar, belə olar, belə elə getdi ömür, ortada yoxdur. İnsanlara satdım o sərmayəni, o gözəl sərmayəmi verdim insanlara getdi, ortada bir şey yoxdur. Üçüncü tacir kimdir? Üçüncü tacir şeytandır, şeytan. O çox pis alır özdə. Çox qəribə alqı-satqısı var onun. Çox hiyləgər. Necə gəlir alır? Birinci gəlir, görmüşsünüz bəzi adamlar var ha, ticarətdə. Birinci gələn kimi baxır, görür, məsələn, bir nəfər çətinliyə düşüb, nəsə satır. Bilir ki, bu çətinliyə düşüb, nəsə satır. Bilir ki, neçə versəm, nə qədər aşağı versəm alacaq. Belə adamlar var axı. Biri, məsələn, çətinliyə düşüb, maşını satır. Bu bilir ki, nə qədər ucuz desəm verəcək mənə. Çünki çətinliyədir də bu. Şeytan da elə gəlir. Birinci qiymətin, o malın dəyərin salır. O qədər salır aşağı malın dəyərin, salır aşağı, salır aşağı. İnsanın özünü eləyir dəyərsiz, qiymətsiz. Quranda ayədir. Buyurur, Əş-şeytanu yaidukumul fəqr.
ve ya'murukum bil fahşâ. Şeytan birinci seni fakirliğinle korkudur, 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 korkudur. Ondan sonra diye doğruluk elə. Oğrunu böyle eləyir. Deyir, böyle öleceğiz ağzından, heç ne yok, iş yok, bekarçılık. Bu gücü bizimle yaşamak olar. Böyle vəziyyət saldı adamı çatın. Niye git doğruluk elədi? İndi oğurluğa aiddir. Bütün hayat belədir. Şeytan belə aldadır. Şeytan malın qiymətini salır, salır, salır aşağı, öldürür qiyməti. Öldürəndən sonra çıxardır pulu verir, ucuz. Alır hemen o yeşiyi, içinde olan almaları, çıxır gedir. Bu da biraz pulu götürdü, qayıdır evə. Maraqlısı büsünədir. Qayıdanda evə nə salmalıdır axı? Hemen pulu çıxardır, dükana verir. Deyir, kardeş bu pulu götür, mənə nəsə ver, çöləyi ver oradan. Satıcı götürür, pula baxır, deyir, pul saxtadır axı. Şeytan orada da aldadır bunu. Saxta pulu verib. Ömrünü alıb, deyərsən, bəlkə nəsə verib, and olsun Allaha, heç nə verməyib. O cavan ki, bir dənə naməhrəmin toruna düşür. Gedir o naməhrəmlə günah eləyir. Günahı eləyib, qutarandan, üzrxahlıq eləyirəm bu ifadəyə. Qutarandan sonra, o günah ki qutardı naməhrəmlə, qutarandan sonra başına döyür ki, bu iki dəqiqəyə görə bir ildir mən ondan danışıram telefonda, onu aldadıram, bu pulu xərcləyirəm, varı xərcləyirəm, dövlətimi xərcləyirəm, bu ləzzət üçün idi. O ləzzət bitəndən sonra, bağışlayız məni. Onda başa düşür ki, heç nəyə satdım ömrümü? Bir var nəsə qazandım, heç nəyə satdım ömrü, heç nəyə? Yenə sözüm deyil, şeytanın baxın, Quran-ı Kerim'de ayədir. Şeytan deyir, qıyamət günü hemen aldanmış insan deyanır, şeytana baxır, şeytan da ona baxır. Deyir, vaadtukum fəəxləftukum. Düzü sənə vədə vermişdim. Demişdim, yaxşı olacaq, bu günah elə hər şey qəşəngləşəcək, bundan sonra hər şey yaxşı olacaq. Demişəm də sözdür, Quranda ayə deyir, fəəxləftukum, eləmirəm və eləmədim də. Fəəxləftukum. وَمَا كَانَ لِي عَلَيْكُمْ مِنْ سُلْطَانٍ Mən səni məcbur günaha dəvət eləmişdim. Şeytan sözü, adamın ürəyi partlayar. Həqiqətən qiyamətdə adamın ürəyi partlayar. Adama deyəcək amma, sən məcbur eləmişdin. Gəlməyədin də, qardaş. Allah sənə çağırmırdı oradan. Özü deyir həmən ayənin əvvəlində. اِنَّ اللَّهَ وَعَدَكُمْ وَعَدَ الْحَقِّ Allah ki, səni o tərəfdən çağırırdı, mən də buradan çağırırdım. Mənə nə yaxşı qaça-qaça gəldi, ona tərəf gedərdim də. Gəlməyədin. Davamına bax şeytanın. وَمَا كَانَ لِي عَلَيْكُمْ مِنْ سُلْطَانٍ اِلَّا عَنْ دَعَفْتُكُمْ فَاسْتَجَبْتُمْ لِي Mən çağırdım qaça-qaça gəldiz. فَلَا تَلُومُونَنِي فَلُومُ أَنْفُسَكُمْ وَلُومُ أَنْفُسَكُمْ Məni danlamayın, gedin özünüz danlayın. Bədbəxt eləmişəm sürdüz deyə, amma məni danlamayın. Qutardı. Babı da bir ticarətçi. Bu da bir tacir. Aldı, heç nə vermədi sənə. Heç nə. Bir dənə tacir var. Nəzərə al, getmirsən bazara, həmən yeşiyi gətirib qoymuşsan. Bir nəfər gəlir, baxır sənə, ürəyi ağrıyır. Deyir, bundan qoy, biraz baxalım. Yazıqdır. Ehtiyatsızdır. Ehtiyaclı adamdır. Olub da belə alimlər, Ayətullah Qazi olub. Tarixdə böyük alimlərdən biriydi. Deyir, gələrdi bazara, baxardı məsələn, nəsə bir nəfər satır, fəqirdi. Orada seçərdi, yaxşı olmayanları götürərdi. O deyərdi, axı, biz belə öyrəşməmişik, görmüşük, alıcı gələr, elə hər şeyin yaxşısını götürər. Və sən niyə pisini götürsən? Deyirdi, mən qoca adamam, bunu yiyəcəm bir təhər, amma sən qalacaqsan pis vəziyyətdə. Məndən işin yoxdur. Bir nəfər də gəlir, həmən yeşiyi alır, o almaları alır. Baha alır, baha alandan sonra çıxardır, pulu verir. Həmən alan gedəndə, bu satıcı da ki gedir evinə oturur, həmən alan ki gedir qırağa bir nəfər yaxınlaşır ona deyir, qardaş, o doğrudan çox ehtiyaclı idi, nəyi var idi, o sərmayə idi, aldığın düzdür, çox da pul verdin ona. Amma yazığın vəziyyəti çox pisdir ya. O qədər ürəyi ağrıyır, gəlir həmən qapını döyür, çıxardır yeşiyi də verir, deyir, qardaş, ged bunu başqasına sat. Yaxşı yaşa, həyatı yaşa. Həm pulu verir, Həm aldığın qaytarır. Bax, bu tacir, bu növ tacir Allahdır. Namazı qılırsan, namazı qılırsan, bu dünyada da mükafatı verir, qiyamətdə də həmən namazı gətirib sənə qaytarır, deyəcək, buyur, mənə lazım deyildi ki bu namaz. Mənə bu oruc lazım deyildi.
Bu istinin günündə dodaqların qurumuşdu. İnan ki, mənə lazım deyildi. Bunun xeyrini həm dünyada verdim sənə, verdim. Həm ahirətdə gəlib götürərsən bunu. Buyur, mən rəhimliyəm. Bak, bu da bu cür tacirdir. Belə alır. Belə sevir bəndəsini. Və Qur'an-ı Kerim bu tacirdən, bu növ ticarətdən danışır. Buyurur, İnnəllaha iştərə minəli mu'minin ənfusəhum və ənvaləhum. Siz olun satıcı. Allah olsun alıcı, canınızı satın, malınızı satın, Allah alsın. En güzel ticaret bu ticaretdir. Ondan savayı bütün ticaretler Kur'an-ı Kerim Bəqara suresi 116'da buyurur. Ulaikellezine işteravuz zelale bil huda fema rabihat ticaretuhum. Ondan başka bütün ticaretler boşdur ve yalandır. O ticarette ki Allah yoxdur. O ticaretten hamısında varlığı verirsen yoxluq alırsan. Varlığı yoxluqla değişirsen, yegane tacir, güzel ticaret edin insandan Allah'dır. Onunla alqı-sat edin, ona satın. Ömrü, canı, malı, pulu, varı, dövləti. Ona satdın, inan ki sənə qaytaracaq. Allah bizi həqiqi bəndələrindən inşallah qərar versin.